Salam, hörmətli izləyicilər, xoş gördük hər birinizi. Deməli, bu günləri biz fərqli alətə baxacağıq. Bu aləti əslində əvvəlki çoxdan çəkmişdik, video kimi rekord eləmişdik, analiz eləmişdik. Yenidən o alətin üzərinə gəlmək istəyirəm və bəzi qısa məlumatlar vermək istəyirəm. O alətin SNT-500-ə birbaşa olaraq təsirindən. Alətimiz hansıdır? Amerikan dövlət istiqrazlarına söhbət gedəcək, 10 illik və 2 illik. Baxın, US 10Y yazırıq burada. Okey, sabah aşağı. Da belə eləyək. Okey. Hə. US 10Y yazırıq burada. Okey. Deməli belə. Və çıxılsın US 02Y. Ya bu nədir? Amerikanın 10 illik istiqrazlarından çıxırıq o 2 illik istiqrazları. Belə bir alət vəbsi mövcuddur. Yəni deməli iqtisadçılar bu alət barədə məlumatlıdır. Bu alət indikator rolunu oynayır. Nə üçün? S&P 500 üçün. Baxın, bunun üstünə gəldik, enter bastıq. Avtomatik olarak böyle bir alet əmələ gəlir. Bunu regular koyuruq ki, rahat görə bilək. Bu aletin fərqi nədədir? Gəlin bu aleti mən line kimi koyun, baxın. Bu alet, deməli, hər dəfə crashlardan sonra əvvəl qalxmağa başlayır. Baxın, əvvəl 89-cu il crashı, resesiyası, 2000-ci ilin dotcom bubble, 2008-ci ilin crashı, 2020-nin korona crashı və indi. Ya bu səviyyəyə düşdüsə, bilin ki, yaxın zamanda S&P 500-də crash olacaq, krizis olacaq. Əgər fərqləndirmək istəyirsinizsə, deməli, ekranı iki yerə bölüb, aşağı, deməli, SPX yazıb yoxlaya bilərsiniz. Məsəl üçün, SPX yazdım və yoxlamaq istəyirəm ki, həqiqətən belədir, yoxsa yox. Baxa bilərsiniz ki, 2000-ci ilin, bu indikatoru yarışdırım, okay, 2000-ci ildə dotcom bubble olanda, bu qalxmağa başlayanda S&P 500 düşüb. 2008-ci il crash olanda bu qalxmağa başlayanda S&P 500 başlayıb düşməyə. Eyni şey də bura etdi. Baxın, bu hissə buyur buradır. 2020-ci ilin koronası və indi. İndi baş verməlidir. Deməli, bu nisbətən yaxın zamanda. Haradasa bunun müddəti 1 ilə yaxın çəkir. Burada 6 ay çəkmişdi. Burada 89-cu ildə başqa temaları çox getmək istəmirəm. Bunu 3-4 ayda burada çəkmişdi. Yəni ən azı 1-2 ay, 3 ay içində mən gözləyirəm ki, bu alət qalxmağa başlayacaq. Bu alət qalxmağa başlayarsa S&P 500-ün düşməyi daha da sürətlənəcək. Çünki S&P 500 hələ bu alət o qədər qalxmaq istəmir. Baxın, bir damcı qalxıb. S&P 500 isə artıq buradan başlayıb düşməyə. Bax, bu buradan. Baxmayaraq ki, bu düşüb, S&P 500 artıq düşüb. Yəni bu korrelyasiya analizi deyirdim mən sizə. Yəni görün bu qalxmağa başlasa, bu qalxmağa başlasa, görün S&P 500 nə qədər düşər. İndi düzdür, inanmıram bura düşsün, amma böyük bir crash olacaq. Böyük bir crash mən gözləyirəm ki olsun. Belə. Bundan əlavə, deməli gəlin bunu zoom eləyək. Okey. Bundan əlavə monthly-ə qoyaq, baxaq. Bu indikator kimi düşünün bunu. Baxın, dediyim ki, bu aləti indikator kimi düşünün. Bundan əlavə bir dənə alət var ki, hansı ki Amerika'da işsizlik səviyyəsidir. Baxın, unemployed rate, unrate. New price scale seçirik. Gəlib çıxır bura. Bu nə? Bu da nəyə xəbərdar edir? Bu bundan korrelyasiya olur. %90%. Yəni Amerika'da işsizlik səviyyəsi qalxmağa başlayanda, baxın baba qalxmağa görə, qalxmağa başlayanda bu alət yuxarı gedir. Yəni eyni qalxırlar. Baxın. Bu dip vuranda bu da dip vurur. Görürsüz eynidir. Bax eynidir. Fikir versinizsə eynidir və İndi hal-hazırda vəziyyət nədir? İndi hal-hazırda vəziyyət, baxın, Amerika işsizlik səviyyəsi, gəlin bunu yığışdırım, belə görək. Amerikada işsizlik səviyyəsi bu dəqiqə tarixi minimum. Tarixi demək, əvvəlki qrafik yoxdur. 89-cu ildə heç bu səviyyədə olmayıb. Baxın, yəni hamıya iş var. Hamıya iş var, yəni hamı iş tapır. İşsizlik səviyyəsi o qədər aşağıdadır ki, hamıya iş var. İndi bu xəbərlərdən oxuyuruq, son bir ayda, 2 ayda oxuyuruq ki, şirkətlər artıq Facebook kimi, Microsoft kimi, elə Tesla'nın özünü götürsək, bir çox şirkətlər artıq işçi götürmürlər və HR-larla müqavilələrini bitiriblər. Yəni siz Bloomberg oxuyursunuzsa, Investing oxuyursunuzsa, burada bu cür xəbərlərə rast gəlməlisiniz. Və digər tərəfdən, xaricdə yaşayan dostlarımızla danışırıq. Hamısı deyir ki, çoxu deyir ki, vəziyyət yaxşı deyil, artıq işçi götürmürlər. Hətta İxtisarlar da başlayıblar. 10% kat edirlər. Məsəl üçün Netflix, mən bilən 10% kat elədi. Digərləri 5%, 10%. Yəni işçilər optavoy çıxardırlar. Yəni işsizlik səviyyəsi artır. Digər tərəfdən, məsəl üçün İsveçrə bankı bilirsiniz, bu yaxında şayə yayıldı ki, iflas olacaq. Həmin ki, bankda öz əməkdaşlarına xahiş edib ki, başqa iş tapasınız. Yəni orada işləyən tanışlarımız deyir bunu. Yəni global olaraq gözlə görünən odur ki, işsizlik səviyyəsi artacaq.
faizi artacaq. İndi hal-hazırda 3.5%-də baxa bilərsiniz bura və bu başlamalıdır artmağa. Bunun artmağı nə kimi olacaq? Bunun artmağı o kimi olacaq ki, avtomatik olaraq bu qırmızı nədir? Aminki alətimiz US 10-yı çıxılsın, US 02-yı. Bu da qalxmalıdır. Bu da qalxarsa nə baş verəcək? Gəlsək bura, S&P 500 düşməlidir. Daha da sürətli düşməlidir. Yəni bu düşmə var, bu düşmə heç nədir? Ya bu düşmə heç nədir hələ. Mən belə başa düşürəm ki, ya bu bilmirəm də, yəni nə boyda hansı sıxılır. Məsəl üçün cəmaət baxır deyir ki, bu sıxılın düşməyidir və hardasa nə Fibonacci-nə çəkilər 37%, 36% falan gəlib düşür bura. Hə hardan bilirsən bu sıxılın düşməyidir? Bəlkə opşib bütün sıxılın düşməyidir. Bəlkə 100 illiyin düşməyidir. Hə bəlkə burdan sayaq, Fibonacci-ni burdan qoyaq bəlkə. Dartsaq onda gəlib çıxacaq 50% hardasa, nə bilim, dequllardır bu, yəni bunu şey eləyim. Ödəbilər qoyum. Hə, məsəl üçün Fibonacci-ni tam ki qoyaq burdan. Bu da ki 100% olsun. Gələcək 50% qəbçücü 2500-ə. Məsələn. Yəni demək istəyirəm ki, o çıxıllara inanmayın ki, ayda bilim son dövrün çıxılı falan. O bilinmir hansı çıxılın sonudur bu. Bəlkə əsrin sonudur. Okey. Ona görə yəni mənə elə gəlir ki, bu düşmə, S&P 500 olan bu düşmə daha da sürətli olacaq. Yəni çox böyük bir düşmə gözləyirəm həqiqətən. Çünki yuxarıdakı indikatorlar da bunu deyir və hər dəfə də resesiyadan əvvəl işsizlik səviyyəsi minimuma düşür. Yəni bu göy göy var ha göy. Bu göy minimuma düşür. Görürsüz minimuma düşür. Yəni vəziyyət o qədər yaxşı olur ki, hamı işi var, hamı zor. Ondan sonra başlayır crash getməyə. İndi gəlin baxaq ki, işsizlik reportları nə vaxt açıqlanacaq. Baxa bilərik ki, sonuncu report nə vaxt açıqlandı. O 7 oktyabr açıqlandı. Proqnoz 3.7% idi, amma əks olaraq 3.5% çıxdı. Yəni bu yaxşıdır. Yəni hamıya yenidir iş var. İşsizlik səviyyəsi aşağı düşdü. Yəni bu işsizlik üçün yaxşıdır. İndi bundan sonra bu dibi vurdu. Yəni hamı əladır. Hamı iş tapır. İndi bundan sonra nə vaxt xəbərlər çıxacaq? O noyabrın 4-ü və dekabrın 2-si. Hər ayda bir dəfə olur. Ayın əvvəli təqrib olaraq. Baxa bilərsiniz ilin əvvəlindən ilin sonuna kimi. Hər ayın 1-ci həftəsi baş verir bu. Və gələn ay məsəl üçün çıxacaq ki, actual nə olub 3.5. Məsəl üçün deyəcəklər ki, əvvəlki 3.5 olub. Forecast məsəl üçün nə bilim nəsə verəcəklər ki, forecast məsəl üçün 3.5 verəcəklər yenə də məsələn. Amma actual olaraq mən inanmıram ki, artıq aşağı rəqəm çıxsın o rəqəmdən. Yuxarı rəqəm çıxacaq. Və o yuxarı rəqəm çıxanda nə baş verəcək? Mənə elə gəlir ki, artıq başlayacaq bu göy nədir? İşsizlik faizi. Bu göy başlayacaq avtomatik olaraq qalxmağa. Bu da qalxmağa başlayanda avtomatik olaraq bu qırmızı. Qırmızı nədir? Bu US 10-yı çıxılsın US 02-yi. O da başlayacaq qalxmağa. Və o da qalxmağa başlayanda S&P 500-ün düşməyi sürətlənəcək. Yəni bildiyiniz ola bilər S&P 500 nə bilim nisbətən bərpa eləsin özünü, nə bilim, yəni S&P 500-ü seçsək şam qoysaq, hə, nəsə üçün deyək ki, ay nə bilim 100 bənd, 200 bənd səviyyə. Amma mən yenə də inanmıram. Yəni mən inanmıram ki 3750 neçə üzərinə qalxa. Mənə elə gəlir ki, elə buralardan düşəcək. Amma o demək deyil ki, belə düşə-düşə gedəcək. Burada mən Telegram kanalımda paylaşmışam, baxa bilərsiniz, hədlər var. O hədlərdə nisbətən qayda, yəni durub belə olası deyil, indi olası deyil. İndi gözləmirəm, il sonuna kimi ola bilər ki, o periodik olaraq başlasın belə düşməyə. Belə, crashları da yazmışam Telegram kanaldakı hansı hədddən qırsa crash gözləyirəm. Bu haqda məlumat vermək istəyirdim sizə ki, o alətlərə diqqət eləyin, o alətlər bizə gələcəyi deyəcək və ayın əvvəli olan işsizlik faizinə diqqət yetirmək lazımdır. Bu qədər, hər birinizə uğurlar.